Süleyman Mikayıl Surxayoğluna bildirəsiz ki, bizim bu yollara baxsın. 10 ildən yuxarıdır Qaradağın icra hakimidir. Qəbrində olmuşam, Süleyman qəbrində olmuşam. Bununla bağlı xahiş eləmişəm ki, yollara, kanalizasiya sistemlərinə, su sistemlərinin bərpası üçün bizə köməklik göstərsin. Bizim yollara heç bir halda köməklik göstərməmiş. Kanalımıza müraciət edən Bakı şəhəri Qaradağ rayon Lökbatan qəsəbə sakini Vüsal Abbasov bildirir ki, onların yaşadıkları küçənin nə yolu təmir edilir, nə də ki kanalizasiya sistemi var. Yayda isə ümumiyyətlə su tapmırlar. Bununla bağlı Qaradağ rayon üzrə başçısına sakinlər adından yazılı və şifahi müraciət etsələr də illərin problemi öz həllini tapmır. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək onları narahat edən bu məsələnin diqqətə alınmasını və tezliklə həll edilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Qaradağ rayonunun Lökbatan qəsəbəsinin 1-ci mahsı 5-ci keçiddə yaşayıram. Hal-hazırda 20 ildən yuxarıda burada yaşayıram. Bizə təyin olunmuş, Qaradağ rayonuna təyin olunmuş icra başçı Süleyman Mikayıl Surxayoğlu 10 ildən yuxarıda Qaradağın icra hakimidir. Dəfələrlə icra hakiminin qəbrində olmuşam, Süleymanın qəbrində olmuşam. Bununla bağlı xahiş eləmişəm ki, yollara, kanalizasiya sistemlərinə, su sistemlərinin bərpası üçün bizə köməklik göstərsin. Bizim yollara heç bir halda köməklik göstərməmişdir. Bir neçə vətəndaşla yaxınlaşmışıq və müraciət eləmişik, heç bir halda baxılmamışdır. Məktub şəklində də müraciət eləmişəm, belə də müraciət eləmişəm, xeyri olmayıb. İndi üzümü tutub cənab prezidentə bildirmək istəyirəm ki, cənab prezident, 10 ildir təyin elədiyiniz icra hakimi Süleyman Mikayıl Surxayoğlu Qaradağın maddiyatını nəzərə alıb, bizim bu yollara heç bir halda baxmır. Bu yolların təmiri üçün müraciətimizi heç bir halda nəzərdə tutmamışdır. Xahiş edirəm, mən vətənin müdafiəsini də canımdan və qanımdan keçən bir hərbi qulluqçu, 44 gün müharibənin iştirakçısı kimi sizdən artıqca xahiş edirəm. Qaradağ rayonu icra hakimi Süleyman Mikayıl Surxayoğluna bildirəsiz ki, bizim bu yollara baxsın, bizim bir kanalizasiya sistemlərinə baxsın, bizim su sistemləri susuz, yayda ümumiyyətlə su gəlmir bura. Nə su çəkilmədi, nə yol bərpa olunmadı, nə kanalizasiya sistemləri bərpa olunmadı. Bunu heç bir halda deyiləsi şey deyil. Yollarımıza yağış yağır, palçın içində şəxsiyyət uşaqlarımız məktəbə gedə bilmir. Uşaqlar məktəbə edəndə yıxılır, birinin qolu qırılır, birinin qıçı qırılır, xəstə olur, skora gələ bilmir. Sizdən başqa güman yerimiz yoxdur, cənab prezident. Xahiş edirik sizdən.